Çəkir. Hə. Salam. Mən Əli Xəyyam. Qərar verdi ki, ya da daha doğrusu Tural Yusifov məcbur etdi ki, başda, tənbəllik eləmə, başda. Həftəlik videolar çəkim. Mövzuları yığıb səliqəyə salıram. Fəlsəfi mövzulardan bir balaca qırağa qaçmalı olacaq. Çünki test yayım 2-də kifayət qədər Aziya ilə özümüzü bu müzakirələrə həsr edirik. Amma mövzular fərqli olsa da, nəticə etibarilə öz xəttimizdən kompromisə getməyəcəyik. Daha gündəlik, daha həyatın içindən mövzular seçməyə çalışacağım və sözsüz ki, bəzi rubrikaların içində dostlarımızla görəcəksiniz. Biraz rəsmiyyətdən uzağa qaçacağıq. YouTube üçün hazırlayacağımız bu kontentləri bizimlə birgə hazırlaya biləcək, bu masanın ətrafında toplaşa biləcək gənclər, dostlarımız da olacaq yanımızda. Sözümün canı, medalları əlinin o biri tərəfi ilə rədd edən şairlərdən, məhz toyu bol olsun deyə mahnılar yazmayan sənətkarlardan öyrəndiyimiz kimi, biz də baxış sayını nəzərə almadan kontent yazacağıq. Gülməli bayağı olmayan, heç bir suala cavab verməyən kontentlər olmayacaq. Sadə və bizim üçün təmiz və faydalı kontentlər. Hələlik.